Hökm elan olundu. Şəxsiz keçirilib. Buyurun. Yox, tutmuşam əziyyət çəkdim. Deməli 10 nəfərdən bir nəfər ömürlü həbs cəzası, qalanlara 17, 18, 19 il. Amma axırda iki nəfərin adını dedi, mən eşitdim ki, bəraət, yəni maddələr üzrə günahkar bilinmədi, düzü onların adlarını eşidə bilmədi. Yəni elə bir şərait etdim. Sonra Akif familiyası yadımda deyil 20, Rasim 20, Vüqar Məmmədov 19, Hamlet Qurbanov 19, Firudin 19, Cəfər Zalov 18, Mahir Əzizov 20 il iş oxumuşdur.